Azərenerji Açıq Səhmdar Cəmiyyəti 2021-ci il üçün işğaldan azad olunmuş ərazilərdə 9 yarım stansiya inşa etmişdir. Və eyni zamanda həmin 9 yarım stansiyanı 2 dövrəli variantda 110 kV-luq elektrik verilişi xətləri ilə əlaqələndirmişdir. 2 ədəd bizim 25 MV amper gücündə transformator çalışır. Yəni, əgər Şuşa şəhərində əlavə güc artımı olarsa, əlavə tələbat olarsa, biz 2 ədəd 25 MV transformatorları daha bundan güclü transformatorları əvəz edəcəyik. Və bizim əsas bugün dayandığımız yer Şuşa yarım stansiyası, deməli, tam gərginlik altındadır və demək olar ki, Şuşa şəhərini və ətrafda tikinti ilə bağlı çalışan təşkilatları elektrik enerjisi ilə təmin edir. Biz hal-hazırda, deməli, Laçında, Qorşuda bir 110 kV, 135-10 kV-luq yarım stansiyanın artıq inşasına başlamışdıq və eyni zamanda Kəlbəcər yarım stansiyasından Qorşu yarım stansiyasına, deməli, 42 km uzunluğunda 110 kV iki dövrəli elektrik verilişi xəttinin çəkiliş işləri artıq başlanılmışdır.